Akşamınız hayır. Noyabrın 21'ine cinayet işinde haber vaxtıdır. Müdafiye Nazirliyinin Daxili Təhlükəsizlik, həmçinin Təhsil, Tədris və Elmi Tədqiqatlar İdarəsinin sabiq baş zabiti Zahid Niftəliyev və onunla birgə ittiham olunan Elsəfər Niftəliyevlə bağlı hökmdən verilmiş protestə baxılıb. Gəncə Apellyasiya Məhkəməsində keçirilən iclasda prokurorun etirazını əsaslandırılıb. Prokuror çıxışında təqsirlənən şəxslərə verilmiş ittihamlara görə həddən artıq yüngül cəza təyin edildiyini deyib. Hakim Teyyub Muxtarovun sədrlik etdiyi kollegiya heyəti protesti əsaslı hesab edib. Qərara əsasən hazırda başqa iş üzrə həbsdə olan Zahid Niftəliyev 8 il 6 ay bəraət almış Elsəvər Niftəliyev 8 il azadlıqdan məhrum edilib. Niftəliyev məhkəmə zalından həbs edilib. Qeyd edək ki, təqsirlənən şəxslər Cinayət Məcəlləsinin 311.3.1, 311.3.2, 311.3.3 qabaqcadan əlbir olub küllü miqdarda təkrar rüşvət alma maddələri ilə ittiham verilib. Niftəliyev və həm də Cinayət Məcəlləsinin 341-ci vəzifə səlahiyyətlərindən sui-istifadə və ya səlahiyyət həddini aşma maddəsi ilə də təqsirləndirilməsinə dair ittiham elan edilib. Cinayət işi Tərtər Hərbi Məhkəməsində araşdırılıb, hökmə əsasən Zahid Niftəliyevin əməli Cinayət Məcəlləsinin 12.1-ci rüşvət verməyə təhrik etmə maddəsinə tövsif edilib. Niftəliyev bu maddə ilə təqsirli bilinib, ona 10.000 manat cərimə cəzası təyin edilib. Onun barəsində seçilmiş həbs qətimkan tədbiri ləğv edilib, məhkəmə zalından birbaşa azadlığa buraxılıb. Təqsirləndirilən Gizir Elzəvər Niftəliyev isə əməlində cinayət tərkibi olmadığından ona bəraət verilib. Niftəliyev azadlığa buraxıldıqdan bir müddət sonra başqa bir işə görə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs edilib. Hazırda o işlə bağlı ibtidai istintaq davam etdirilir. Xatırladaq ki, Zahid Niftəliyev Azərbaycan ordusunun keçmiş Baş qərargah rəisi Nəcməddin Sadıqovun yaxın adamı olub, o Şilyapa Zahid ləqəbi ilə tanınıb. Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin sabiq müdürü Dürdanə Əliyevanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əli Məmmədovun sədrliyi ilə baş tutan prosesdə hökm elan edilib. Dürdanə Əliyeva 6 il müddətinə azadlıqdan məhrum edilib. Dürdanə Əliyevanın barəsində başqa yerə getməmək qətimkan tədbiri dəyişdirilib. Onun barəsində həbs qətimkan tədbiri seçilib. O məhkəmə zalından həbs edilib. İttihama görə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin müdürü dosent Dürdanə Əliyevanın barəsində araşdırma aparılıb. Dürdanə Əliyevanın qanunsuz əməlləri törətməsinə barədə çoxsaylı şikayətlər araşdırılıb. Onun barəsində Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə 32.4 312.2 rüşvət verməyə təhrik etmə, 311.1 rüşvət alma maddələri ilə cinayət işi başlanılıb, cinayət işi üzrə zərər çəkmiş qismində Bakı Slavyan Universiteti tanınıb. Quba rayonunda 2005-ci il təvəllüdü Pərvin Çayevində işləyən Nazilyəyə xəsarət yetirib. Hadisə Quba rayonunun Temir Rızayev qəsəbəsində yerləşən 480 çay evinin yaxınlığında baş verib. Pərvin orada Nazilyəni döyərək müxtəlif dərəcəli bədən xəsarəti yetirib. Hadisəni törədən Pərvinin barəsində İnzibati Xətalar Məcəlləsinin 157-ci döymə maddəsi ilə inzibati qaydada iş qaldırılıb. İş üzrə izahat verən Pərvinin ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, saat 23.00-da 480 pub çay evinə gəlib, orada spirtli içki qəbul etdim. Gecə saat 2.40-da getmək istədikdə hesabı ödəməyə pulum olmadı. 2-3 gün ərzində hesabı ödəyəcəyimi bildirsəm də Nazilə buna razı olmadı. Hesab 200 manat təşkil edib. Hesabı ödəməyə imkanım olmadığımdan aramızda mübahisə yarandı. Bu vaxt əl qol attım. Nazilə xanımı bir də
dəfə vurduğumu xatırlayıram deyə təqsirli bilinən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş nazirlərin sözlərinə görə çay evini işlədir. İşlətdiyim çay evinin müştərisi qismində olan Pərvin adlı şəxs İspirtli içki qəbul etdi və hesabı 200 manat təşkil etdi. Lakin Pərvin hesabı vermək istəmədi. Çay evindən bayra da aramızda mübahisə yarandı. Mübahisə zamanı Pərvin sifət nahiyəmdə yumruqla vurdu. Bu işə Quba rayon məhkəməsində baxılıb, məhkəmənin qərarı ilə təqsirli bilinən şəxslə zərər çəkmişin barışması nəzərə alınıb. Bu səbəbdən Pərvinin barəsində olan inzibati xəta işi icraatına xitam verilib. Abşeron rayon icra hakimiyyətinin başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanlarının iş şöbəsinin baş məsləhətçisi Mirqasım Mirişlinin qanunsuz əməlləri barədə daxil olmuş məlumat əsasında keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində baş prokuror yanında korrupsiyaya qarşı mübarizə dairəsində cinayət işi başlanılıb. Əməliyyat istintak tədbirləri ilə Mirqasım Mirişlinin Abşeron rayon ərazisində kənd təsərrüfatı təyinatlı torpaq sahəsində tikinti işlərinin aparılmasına razılıq verilməsi və ümumi himayədarlıq göstərilməsi üçün ona müraciət etmiş vətəndaşdan tələb etdiyi 30 min manat pul vəsaitinin 25 min manat hissəsini rüşvət qismində alınmasına əsaslı şübhələr müəyyən edilib. Həmin vəsfəli şəxs qeyd edilən rüşvət məbləğini vətəndaşdan alarkən cinayət başında yaxalanıb. Onun xidməti otağı və avtomobilində aparılmış axtarışlarla iş üçün əhəmiyyət kəsb edən maddi sübutlar aşkar edilərək götürülüb. Mirqasım Mirişliyə cinayət məcəlləsinin 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 311.3.3 küllü miqdarda rüşvət alma maddələri ilə ittiham elan edilib, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Göygöl rayonunun Yeni Qızılca kəndində intihar hadisəsi olub, Dərkəsən rayonunun Qabaq Təpə kənd sakini 1996-cı il təvəllüdü Famil Tağıyev özünü evdə asaraq intihar edirib. Hadisənin səbəbləri hələ ki məlum deyil. Bərdədə də intihar hadisəsi olub, hadisə Bərdə şəhəri Firudun bəy Kəsərli küçəsində yerləşən evlərdən birində qeydə alınıb. Orada yaşayan 61 yaşlı Alidə Allah verdi qızı Abışova yaşadığı evdə özünü asıb. Onun asılmış meyidini ailə üzvləri aşkar edib. İntiharın səbəbləri məlum olmasa da qadının psixi pozuntudan əziyyət çəkdiyi bildirilir. Faktla bağlı Bərdə rayon prokurorluğunda cinayət məcəlləsinin 125-ci özünü öldürmə maddəsi ilə cinayət işi başlanılıb, istintak tədbirləri davam etdirilir. Bakıda 16 yaşlı qız dəm qazından boğularaq ölüb, hadisə Binəqədi rayonu ərazisində baş verib. 2007-ci il təvəllüdlü İnci Əliyeva yaşadığı evin hamam otağında dəm qazından zəhərlənərək vəfat edib. Bakıda kişi küçədə meyidi tapılıb, meyid Nərmanov rayonu Əzizbəyov küçəsində aşkarlanıb. Araşdırmalar zamanı meyidin tapılan şəxsin 1974-cü il təvəllüdlü Hüseynov Elşən Musa oğlu olduğu məlum olub. Meyidə keçirilən baxış zamanı onun bədənində hər hansı bir xəsarət aşkarlanmayıb. Bakının Qaradağ rayonunun Lökbatan qəsəbəsində evlərin birindən 7900 manat pul və 6000 manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə polisə məlumat daxil olub. Qaradağ rayon polis idarəsinin 10-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən Abşeron rayon sakini əvvəllər məhkum olunmuş Seymur İsayev müəyyən olunaraq saxlanılıb. Bundan başqa Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə Sabunçu qəsəbəsindəki evlərin birindən pul və qızıl zinət əşyası oğurlamaqda şübhəli bilinən Ağdaş rayon sakini Sənan Qasımov tutulub, ondan heroin aşkar edilib. Araşdırmalarla onun qəsəbə ərazisində digər bir evdən pul oğurlaması da müəyyən olunub. Dəmir yolu nəqliyyatında polis idarəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə noyabrın 18-də metronun 28 may istansiyasının qarşısında yerləşən lotariya satışı məntəqəsində piştaxtanın üzərində
90 ədəd lotariya biletinin soğğunçuluq yolu ilə talamaqda şübhəli bilinən Şirvan şəhər sakini əvvəllər oğurluq və narkotiklərlə əlaqəli cinayətlərə görə məhkum olunmuş Nəsimi Hüseynov həbs edilib. Bu işlə bağlı dəmir yolu nəqliyyatında polis idarəsində araşdırma aparılır. Biləsuvar rayon polis şöbəsinin nə rayonun köhnə Amanda kəndində ərazisində silah-sursat tapılması barədə məlumat daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan bildirilib. Şöbə əməkdaşları tərəfindən hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə torbanın içərisində bir ədəd əl qumbarası, 2 ədəd avtomat və 120 ədəd patron aşkarlanaraq götürülüb. Bundan əlavə Biləsuvar rayon polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan odlu silahların aşkarlanaraq götürülməsi və könüllü təhvil verilməsi istiqamətində aparılan profilaktik tədbirlər nəticəsində 16 nəfər rayon sakini qanunsuz olaraq saxladıqları ov silahlarını polisə təhvil veriblər. Ümumilikdə isə cari ilin əvvəllərindən şöbə əməkdaşları tərəfindən Biləsuvar rayonu ərazisində keçirilən əməliyyat tədbirləri zamanı 3 ədəd avtomat, 1 ədəd tapança, 1 ədəd lüləsi və qundağı kəsilmiş tüfəng, 101 ədəd müvafiq sənədləri olmayan ov silahları aşkarlanaraq götürülüb. Bütün istiqamətlərdə tədbirlər davam etdirilir. Moskvanın istintaq tədqiqatxanasında Rusiya İstintaq Komitəsinin Daxili Təhlükəsizlik İdarəsinə rəhbərlik etmiş keçmiş ədliyyə general-mayoru Mikhail Maksimko həyat əlamətləri olmadan meyidi tapılıb. Meyid noyabrın 21-də səhər tezdən ambarda aşkarlanıb. Məlum olub ki, general özünü ayaqqabısının bağı ilə asıb. Maksimenko korrupsiyaya görə 14 il həbs cəzası çəkirdi. Məhkəmə müəyyən edir ki, o Rusiya İstintaq Komitəsinin Moskva Baş İdarəsinin keçmiş rəisi General Aleksandr Dirmanov və idarənin bir sıra digər yüksək rütbəli əməkdaşları ilə birlikdə qanunu oğru Şakro Malodoydan paytaxtdakı restoranın yaxınlığında atışmaya görə həbs edilən kriminal avtoritet Andrey Kutkonun həbs qəti imkan tədbirinin ləğv edilməsi üçün 1 milyon dollar alıb. Bu korrupsiya üzrə iş üzrə təqsirlənən şəxslərdən biri Moskva Mərkəzi İnzibat İdarəsinin üzrə Rusiya İstintaq Komitəsinin şöbəsinin keçmiş rəisi, keçmiş polkovnik Aleksey Kremenkov Rusiya prezidenti əff edib. O 10 il cəza çəkməkdən azad edilir. O Ukraynaya müharibəyə göndərilib.